Bəzi adamlar İslam dinini bəyənmir. Kimisi alimə, kimisi isə dini bir xütbə görən kimi özünə sərf eləmədiyini görəndə tez irad bildirir. Bu məsələ düz deyil. Baxın, indi sizə bir video göstərirəm. Görün bu adam nə deyir. Ərəb Hüseyn heç kimdir bizim üçün. Ümumiyyətlə, ərəblərin nə qədər ki müqəddəsləri var, ha. Bax, onların toplusunu Babəkin bir atılan dırnağına dəyişmərik. Babəkin bir atılan dırnağını ərəblərin bütün müqəddəslərindən üstün bilirik. Hörmətli izləyicilər, görün bu adam nə qədər axmaq adamdır ki, deyir İmam Hüseyn bizim üçün heç kimdir. Nadan olasan, bu qədər də yox. Biz deyəndə yəqin ki, Azərbaycanı nəzərdə tuturmuş. Görün necə adamdır ki, İmam Hüseyni tanımayan birisi Babəki ondan üstün bilir. Həm də öz adından yox, bütün Azərbaycan adından səslənir. Allah Teala belə insanları hidayət eləsin, yoxsa axirətdə belə insanların vəziyyəti çətin olacaq.